fəmləyəti سوف يعلمون ان نحن المسلمون قادمون məsələn indi qardaş deyən kimi nəyə görə deyir axı bulaş şirkət edirlər başa düşdüm qardaşım biz dərslərimizdə dəfələrlə deyirik dəfələrlə deyirik ki biz biz bilirik bax ə, belə deyək demə siz Allahdan başqasına ibadət edənləri müsəlman görürsünüz bizə deyirlər axı bu şirk edir. Bu niyə müsəlmandır? Axı görmürsən bunun şirki var. Görmürsən başqasına ibadət edir. Belə-belə sözlərlə, belə-belə sözlərlə elə bil bəzi insanlar da var. O həssasiyyətlərlə oynayan insanlar var. Deyir, o duğurda nə, eşidəndə, ha bunlar şirk edənim müsəlman görür. Nə gündədi bula? Hə, deyəsəm falan zaman Allahdan başqasına ibadət edənlər müsəlman görürlər. Ha mən bilmirdim heç. Allah onlara lənət eləsin. Falan bu kimi şeylər də. Çünki bu söz bir ağrı sözdür axı əmi. Bu söz ağrı sözdür yoxsa ki, ağırdır? Yəni Allahdan başqasına ibadət edir, görürsən və müsəlman deyirsən ona. Bu adam Allahı şərik qoşur, görürsən və müsəlman deyirsən ona. Və buna da müsəlman deyənlər pis baxırlar axı. Ha bu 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 din bu Ən ağırı söhbətdir bu. He, deməli Allah Allah sizlə onlardan həşir eləsin. Allah siz siz görümə ilə onlardan olasınız. Bu kimi şeylər sadəcə deyillər. Bunlar hamısı başa düşmürlər ki, ə e, məsələ belə deyil. O Allahdan başqasına ibadət edən var. Onu bax sən var, sən mən bilirəm. Biliriki bu Allahdan başqasına ibadət edir. Bu nə tiyəməl küfrdür. Bu nə tiyəməl şirktir. A Allahu akbar. Bu şərik qoşur Allah'a. Bunu biz bilirik. Düzdür? Lakin o özü edən sahibi, əməlin sahibi. O əməlin sahibi bunu şirk bilmir. Küfr bilmir. Bu sevə-sevə edir onu. Bu hətta bəziləri müstəhəb bilib edir onu. Yəni sən Sənin bildiyin Allahdan başqasına ibadət etdiyini zənn etdiyin adam həmin əməli Allaha yaxınlaşdıran əməl kimi zənn edib edir. Taqaruban ilallah. İsmail Aydınoldaqı, bax sən, mən, biz. Biz deyirik ki, bu əməli Allahdan başqasına ibadətdir. Əməli şirktir. Deməli bu əməli ilə Allaha şərik qoşur, başqasına ibadət edir qorxuruq. Allahu akbar. Sən nə edirsə, canın yanır, düzdür? Lakin o özü sahibi. O o əməli, sənin bildiyin bu əməli. O əməli Allah'a yaxınlaştıran əməl bilib, sevə-sevə Allah ibadət edir. Və etmə mənəylə etməyi arasında seçim qarşısında hə qalanda hansını üstün tutur? Etməyi. Çünki Allah'a yaxınlaşdırır, deyir. Məsələn vasitə. Hə? Yəni ölüllər vasitəsilə istəmək yoxsa birbaşa istəmək iki seçim qarşısında qalır. Deyir ki, onlar ölməyib, şəhidlə şəhidlər, şəhidlər ölməzdilər və sadə şübhələr, duay ibadət deyil, bu falan falan verə bilirlər. E, onlar eşidirlər, sağdılar, elə bir sağlamlıqda istəyirsən, bu kimi şübhələr, düzdür? Və və bu, bunu deyirəm, mən gedirəm bu əməli edib Allah'a yaxınlaşmağa, müstəhəb bilir sawab bilir əməli hə lakin qırağdan sən baxırsan buna sən bunu şirk sən bunu şirk bilirsən zəvalət bilirsən küfrdür bu bu Allahdan başqasını ibadat eləməkdir deməli burada indi fikir ver biz deyəndə ki bunlar müsəlmandır cahildirlər bilmirlər onlara başa salmaq lazımdır biz o demək deyil ki bu məsələdə səhlənkarlığı eləmişik Biz o demək deyil ki, bu məsələni ihmal eləmişik. Bu məsələni yola vermişik. Bu məsələni bilmirik. Bu deməkdir ki, biz qorxurduq insanlar üçün verməyik də. Biz qorxuruq yazığın haqqına girməkdən. Biz qorxuruq yapışdırmağa bilmədən bir adama kafir deyərik. Bəs o Allah yanında elə olmasa. Biz ona görə deyirik ki, biz insana hökm vermək üçün gərək gərək onun halını biləsən, baxasan halına. Gedəsən tiesən bu küfrdür. Sənin batil bildiyin bu şirk həqiqətdir, hansı ki, bilirsənsə. Ona da çatdırasan, ona da bəyan edəsən, onun da xəbəri olsun. Xəbəri olandan sonra, biləndən sonra, aşkar olandan sonra onda görək necədir vəziyyəti. Allah həzri vəcəllə öncə bunlara şəfa versin, sonra hidayət versin. Öncə şəfa versin, sonra hidayət etsin. Çünki həqiqətən əqildən və hidayətdən bu qədər uzaq bir toplum çətin olsun. Çətin belə bir toplanı tapdım. Nə üçün öncə şəfa versin? Bunu deyəcəm. Yəni biz deyəndə ki, bunların işi müşrikləri müdafiə etməkdir. Deyirlər niyə belə deyirsiz? Yəni insanları azdırmaq üçün 2 dənə müşriklə məsələn hökm vermək üçün nə qədər yalan danışmaq olar? Yəni ona qulaq asan, bu danışan adama qulaq asan bədbəxşlər Bir nəfər yoxdurmu ki, desin ki, qardaş, sən nə danışırsan? Sənin şirk əhlinə gətirdiyin üzrü Allah həzə vəcə ilə zətn Quran-ı Kərimdə Məkkə müşriklərinin bəhanəsi olaraq zikr edilir. Allah onların bəhanəsini qəbul etmədi. Adam deyir ki, biz bilirik bu adam şirk edir. Ancaq özü onu bilmir. Özü onu bilmir axı. Özü bu əməli Allah'a yaxınlaşmaq olduğunu zənn edir. Ona görə təkfir olunmur. Məkkə müşrikləri eyni şeyi, eyni eyni iddian etmirdilər, eyni bəhanəni gətirmirdilər. Allahu Teala Məkkə müşriklərinin bəhanəsini necə zikredir? Qallazina taqazu min dunhi awliya'a ma na'buduhum illa li yuqarribuna ila Allah zulfah. Allahdan qeyrilərini özlərinə dost tutanlar, Allahdan qeyrilərinə ibadət edənlər nə deyirlər? Biz bunlara yalnız bizi Allah'a yaxınlaşdırsınlar deyə ibadət edirik. Bu adam da deyir ki, bu kəs Allahdan gərisinə ibadət edir. Elə bilər ki, ona görə o, o əməli Allahaya yaxınlaşmaq olduğunu iddia edir. Zənn edir ki, bu əməl Allah Allahaya yaxınlaşmaqdır. Eyni iddianı, eyni bəhanəni məkämi müşriklər edirdi. Allahu zə vəcəllə onların bu iddiasını qəbul etdimi? Xeyr. İnnallaha yahkum beynehum fima fə hum fihi yختلفun. Allah onların ihtilafda olduqları məsələlər barəsində qiyamət günü hökm verəcək. Arxasınca nə buyurdu? İnnalllaha la yahdi man huwa kazibun kuffar. Allah yalançı kəfirlərə hidayət etməz. Allah hözrəcəli müşriklərin bəhanələrini gətirdi, sonra isə təxir etdi. Allah yalançı kəfirlərə hidayət etməz dedi. Bu isə deyir ki, biz Allah və Rəsulun kafir dediyinə kafir deyirik. Allah və Rəsulullah Allah və Rəsulu, həzə vəcəllə kitabında bu kəsə kafir dedi. Bu bəhanə ilə, bu zənnlə Allahdan qeyrisinə ibadət edən kafir dedi. Yəni sən Allah həzə vəcəllənin ayələrinə nə qədər etiraz etməlisən ki, Allah həzə vəcəllə Məkkə müşriklərinin və ümumə müşriklərin bəhanəsini gətirərək o bəhanəni radd edir. O bəhanələri qəbul etmir, onlara kafir deyir. Bu kəs eyni bəhanəni gətirərək qəbul edir. Eyni bəhanəni, onların eyni bəhanəsini gətirərək onları üzürlü sayır. Ka onlara kafir demir, onları qəbul edir bəhanəsinə, onlara müsəlman deyir. Sanki bu adam üzrü Allahdan daha çox sevir. Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, sizlərdən heç kəs Allahdan daha çox üzür gətirməyi sevə bilməsiniz. Heç kəs sizlərdən Allahdan daha çox üzrü sevməzsiniz. Və bu səbəblə Allah peyğəmbərlər göndərdi və rəsullar, peyğəmbərlər göndərdi və kitablar nazil etdi. Yəni Allah həzzə və cəla buyurur ki: "Fariqan hada və fariqan haqq alayhim əd-dallala. İnnahum ittəğəzəş-şayatin awliyā'a min dûnillah və yaḥsəbūna annahum muhtadūn." İki firqədən bəhs etdi. Bir firqə hidayət oldu, Bir firqa isə zəlaləti haqq etdi. Sonra zəlalətdə haqq edən firqa haqqında danışır. O kəslər ki, həqiqətən onlar şeytanları özlərində dost etdilər və özlərinin hidayətül üzərində olduqlarını zənn edirlər. Hesab edidilər ki, hidayət üzərindədirlər. Yəni Allahu həzə vəcəllə bu ayədə şeytana ibadət edənlərin özlərini hidayət üzərində olmalarını zənn etmələrini üzür görmədi. Onlar şeytana necə ibadət edirdilər? Satanist idilər? Yox, şirk edirdilər. Şeytana itaat edərək şirk edirdilər. Allah hözrəcəli onların bu şirkini şeytana ibadət adlandırdı. Və onların hidayət üzərində olduqlarını zənn etmələrini üzr görmədi. Eyni şeyi bugünkülər etmir? Bugüngülər eyni özlərini hidayət üzərində zənn edirlər. Özlərini müsəlman deyirlər. Doğru olduqdu, ol, doğru yolda olduqlarını iddia edirlər. Şeytana ibadət edirlər, şirk edirlər. Bu isə bu dalışan kəssə onların bu üzrünü, bu iddiasını, bu özlərini belə hesab etmələrini üzr sayır onlara. Deyər bunlar özlərini müsəlman sayırlar, özlərini müsəlmanın sifətinə nisbət edirlər. Ona görə üzürlüdürlər. Allah azze və zelə üzür görmədiyini, Allah azze və zelə onların hidat üzərində olmalarını zənn etmələri bəhanəsi onlara üzür görmədi. Onları şeytana ibadət adlandırdı. Bu kəslər ki, yox, üzürdü. Allah qatında şeytana ibadət olan kəslər, şeytana ibadət edən kəslər bunların qatında müsəlmandır. Çünki Allahın dinində şirk şeytana ibadətdir. Bu bir çox ayələrdə Allah hözrəyə ilə bunu bəyan edir. Məsələn İbrahim əleyhissalam atasının bütlərə ibadət etdiyini gördükdə nə deyir? Ya əbəti la ta'budu şeytan inna şeytan kaan lirrahmana asiye. Atacan şeytana ibadət etmə. Atası satanist idi bəli, xeyr, bütlərə ibadət edirdi. Allah hözrəcə ilə İbrahim əleyhissalamın dini ilə, dili ilə atasının bütlərə ibadətini şeytana ibadətə salandırdı. Ya abati la ta'budu ash-shaytan. Atacan şeytana ibadət etmə. İnne ash-shaytane kana lir-rahmani asiyyan. Heycə şeytan Rəhmana asi olmuşdur. Çünki Allah qatında şirk şeytana ibadətdir. Bir kəs istər peyğəmbərə, istər bir mələyə ibadət etsin, istər bir övlüyə ibadət etsin, onlara onları Allah'a şərk qorsun, heç bir fərq yoxdur Allah qatında. Allah katında bu şeytana ibadətdir. Çünki yer üzərində iki növ insan var. Allah'a ibadət edənlər, şeytana ibadət edənlər. Üçüncü bir qisim yoxdur. Yəni Allah həz və cəllə mələklərə ibadəti şeytana ibadət adlandırdı. Allah həz və cəllə buyurur ki: "Yevme yahşuruhum cəmi'an, summa yəqulu lilmalaiikati: Ha' əulaiy ekum kənu ya'budun." Qiyamət günü hər kəs bir yerə cəm olunduğu zaman mələklərdən soruşulacaq. Bunlar sizə mi ibadət edirdilər? Qalu subhanaka anta waliyyuna min dunihim. Meleklər deyəcəklər ki, sən paksan, onlar yox, sən bizim vəlimizsən. Bəlkənə ya'budunel cinna. Əksinə onlar cinlərə ibadət edirdilər. Və aksəriyyətləri onlara iman gətirməmişdir. Allah hözrə və cəllə mələklərə ibadəti şeytana cinə ibadət adlandırdı. Yəni Allah həzəcə ilə ümumən adam övladına xitab edir. Əlem ahad ileykum ya banı adama an la ta'budu şeytan innahu lakum adubun mubin. Ey adam övladı, mən sizdən şeytana ibadət etməyin deyə əhd almadınmı? Nə zaman almışdı bu əhdi? Allah həzəcə ilə bu əhdi Araf surəsi 172-ci ayədə bəyan eləyir. Bir zaman Rəbbin adam oğullarının bellərindən onların törəmələrin çıxartmış və Mən sizin Rəbbiniz deyilənmi? deyə onları özlərinin ləyhinə şahid tutmuşdur. Onlar bəli biz şahid olduq demişdilər. Bu ona görədir ki, siz qiyamət günü biz bundan xəbərsizlik deməyəsiniz. Yaхуд atalarımız bizdən əvvəl Allaha şərik qoşmuş, biz də onlardan sonra gələn bir nəsil olmuşuq. Allah azze ve celle ayədə şirki, yəni şirk etməmək, ba etməyəcəkləri barəsində əhd almağı, bu bir ayədə şeytana ibadəti, şeytana ibadət etməmək barəsində əhd aldı. Əhd adlandırdı. Atalarımız bizdən əvvəl Allah'a şərik qoşmuş. Allah azze ve celle Adəm övladının belindən, Adəmın belindən züriyyətini çıxararkən nə əhd almışdır? Ona heç bir şeyə şərik qoşmamaq barəsində əhd almışdı. Bu ayədə isə həmin əhdi şeytana ibadatlandırdı. Şeytana ibadət etməyəndə əhd almadınmı deyə Allah hözrəcələ bəyan eləyir. Yəni bütün bunlardan sonra, bu ayələrdən sonra sanki bir etiraz edirmiş kimi hələ, yəni sanki ya Rabbi, sən üzür görməmsən, sən onların hidayət üzərində olmalarını zənn etmələrini onlara keçməmsən, onlara üzür görməmsən, sən, sən ə onların şirkləri Allah'a yaxınlaşmaq olduğunu zənn etmələrini üzür görməmişəm görməmişəm amma biz üzür görürük amma biz üzür görərək təkfir etmirik. Yəni sanki Allah həzə vəcəlləyə din öyrədirlər. Qul ətuəllimunəllahə diniküm. Allah həzə vəcəllə burikidəki dininizi Allaham öyrədirsiniz. Və bütün bunlardan sonra da yeni bir bəhanə gətirlər ki bu ayələr əvvəlki müşriklərə nazil olub. Bu ayələr məkkə müşriklərinə nazil olub. Bu gün özünü islama nisbət edib şirk edənlərə bunu nisbət etmək olmaz. Siz müşriklərə, kafirlərə nazil olmuş ayələri müsəlmanlara tətbiq edirsiniz. Buna görə xavarisiniz deyə etiraz edirlər. İbn Teymiyyə rəhiməllahu bəyli ki: "Fəlayəqulu müslim, enna zamma l-kuffar fi l-Qur'an lam yadkhul fihi illə kuffaru Quraysh" və nahu zalik mimma la yaqul muslim və la aqil majmu'u fatawa 148-ci səhifədə buyurur ki Bu sözü hansı ki Quran-Kərimdə zəmm edilmiş kafirlər Quraysh kafirləri və onların bəzərləridir. Başqaları ona daxil deyil, başqa kafirlər o zəmmə Quran-Kərimdə zəmm edilən kafirlər yalnız Qurayshlər və onların bəzərləridir. Başqa kafirlər onlara daxil deyil. Nə bir müsəlman, nə də bir ağl sahibi bu sözü işlətməz. Bu sözünə bir müsəlman deməz, nə də ağl sahibi deməz. Yəni mən əvvəlcədən demişdim ki, Allah bunlara əvvəl şəfa versin. Çünki ağl sahibinin deyəcəyi bir şey deyil, bu xəstə əqli olan insanların deyəcəyi bir sözdür. Yenə Əbu Buteyn Rəhiməhullah Əbdurəhsaniyədə 10-cu cild 480-ci səhifədə buyurur ki: "Əmmə qaulu man yaqul anəl ayətil latə nəzəlat bi hukmil müşrikīnal avəlin" Fəla tətənəvələ man fa'ala fa'lahum fəhaza küfrun azim. Anzobskisi hansı ki deyirlər ki bu ayələr əvvəlki müşriklər haqqında nazil olub, əvvəlki müşriklər haqqında nazil olub. Bu gün onların etdiyini, onların feillərini edən kəslərə bu tətbiq olunmur. Eyni bu gün həmin feilləri edən, əvvəlki müşriklərin etdiyi feilləri edən kəslərə bu tətbiq olunmur. Bu söz əzəmətli bir küfrdür. Yəni eyni şeyi əvvəlki müşriklər edəcək. Ə, əvvəl bugünkülər əvvəklərin etdiyinin qat-qat artığını edəcəklər, amma buna baxmayaraq bu gün özünü İslam-a nisbət edən, mən müsəlmanam deyən kəslər yalnız bu dediklərində görə üzürlü olacaqlar, müsəlman olacaqlar, amma əvvəklər bununla üzürlü olmayacaqlar. Yəni bunun hansı ədaləti? Allah həzə vəcə ilə buyurur ki: "Əkufərukum xeyrün min ulaykum. Əmlakum bəraətun fi zubur." Yoxsa sizin kafirləriniz onların kafirlərindən daha xeyldidirmi? Yoxsa əlinizdə bunun üçün bir kitab mı var? Sizin kitabınızda bunun üçün bir dəlil mi var? Yəni harda bir dənə dəlil gətirin, bir hərf gətirin. Qurandan, sünnədən, sələf alimlərindən bir dənə hərf gətirin ki, bir kəs özünü İslam'a nisbət etdiyinə görə böyük açıq şirk eləyir. Allah elə yanaşır. Allahdan qeyrisinə ibadət edir. Özünə islama nisbət etdiyinə görə təkfir olunmur. Cəhaləti ilə üzürlüdür. Bir dənə hərf gətirin. Cahil olduğu üçün müsəlman sayılır. Bir hərf gətirin ki, Allah elə yanaşır. Allahdan qeyrisinə ibadət edən müsəlmandır cəhalətinə görə müsəlmandır bir hərf. Əksinə sələf Allaha şirk qoşub özlərini İslam'a nisbət edən kəslərin icma ilə cəhalətə üzr olmadığını, bununla kafir olduğunu bəyan ediblər. Nəzər ki Əbu Buteyn, Rəhiməhullah, Durarus-Səniyə 10-cu cild 404-cü səhifədə buyurur ki: "Kullu man fa'ala al-yawma zalika 'inda hazihi al-mashahid, fa huwa müşrik kafir bila şək, bid-dallalatil kitab vəs-sunnə vəl-icma". Bu gün məşhədlərdə, qəbrlərdə bu feilləri edənlər, yəni şirk edənlər Bunlar müşrik və kafirlərdir. Kitabın, sünnətin və icmanın dəlilləri ilə müşrik və kafirlərdir. Wa nahnu na'lamu anna man fa'ala zalika mimman yuntasib ila al-islam, və biz bilirik ki, bunu edənlər bu gün özlərini İslam'a intisab edirlər. İslam'a nisbət olunurlar. Ennahu lam yu'aqihum fi zalika illa al-cehl, və bu onlarda yalnız cəhalətləri zindən baş verir. Bu şirki yalnız cahlil, cahlil olduqları üçün edirlər. Əgər aləmlərlər ki onlar minə şirkdir ki Allah haram etmişdir, bilməyiblər. Əgər onlar bilsələrdi ki bu şirkdir, hansı ki Allah bunu haram ediblər. Allahu Teala bunu haram edib, bunu əsla etməzdilər. Və arxasınca buyurur ki, "Və kəffərəhum cəmiu uləmə və ləm yuəzzirəhum bil cəhəl." Lakin buna baxaraq icma ilə bütün alimlər onları təkcif ediblər, onları kafir görüblər və cəhalətini də üzr görməyiblər. Kama yəqulü bəddüddalil en hölay məazurun lənnəm cəhəl necəki bəzi sapıqlar deyir ki bunlar üzürlüdür çünki cahlidirlər üzürlü olub özlərini islama nisbət etdirmələrinə baxmayaraq alimər onları ittifaqla kafir gördü Əbu BTeyn Rəhimehullah icma zikredir və öz onları üzür görənləri də nə deyir bəzi sapıqlar bəddüddalil Və buna görə İmam Əlusi (rahimehullah) buyurur ki, Allahdan qeyrisinə ibadət edənə müsəlman deyən şəxs dəlil gətirməzdən əvvəl ağlını mütahəcələtdirsin. Yəni belə bir kəs, Allahə şirk qoşan, Allah layına şol Allahdan başqasına ibadət edən kəsə müsəlman deyən şəxsin aqli problemi var, kim olar olsun aqli problemi var. Çünki müsəlman və vahid deməkdir. Yerdə üzəndə iki növ insan var: müvahhid və müşrik. Çünki cənnət və cəhənnəm var. Müvahhidlər cənnətə, müşriklər cəhənnəmə gedəcək. Yəni sən nə kitabda, nə sünnətdə, nə sələfdə elə bir hərf tapa bilməsən ki, bir adam muvahhit, muvahhitdi, hamşırkədir. Bir adam Allah ilə yanaşı Allahdan gərsinə ibadət edir. Bununla bərabər Məslimdir. Yəni bunu yalnız əqli problemi olan kəslər deyə bilər. Ona görə deyirəm ki, başlanğıcda dediyim kimi ki, Allah həzəvəcəl əvvəl bunlara şəfa versin, sonra hidayət versin.